Noyabrın 15-dən itibarən ölkə ərazisində hökm sürən yağıntılı hava şəraiti bəzi yerlərdə leysan xarakteri daşıyıb. Bu səbəbdən paytaxt Bakı ilə yanaşı bir sıra rayonlarda yağıntının miqdarı normadan artıq olub. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Noyabrın 15-i axşam şərq rayonlarından başlayaraq ölkə ərazisində hava şəraitinin dəyişildiyi müşahidə olunur. Ara bir yağış yağıb, bəzi yerlərdə isə yağış leysan xarakterli intensiv olub. Belə ki, düşən yağışın miqdarı Xaçmazda 96 mm olmuşdu ki, bu da aylıq normalın 290%-ini təşkil edir. Paytaxta da müşahidə etdiyimiz kimi 16 gecə saatlarından başlayaraq 17-si səhərədək ara bir leysan xarakterli yağış yağmışdı. Düşən yağışın miqdarı Bakıda 38 mm olub ki, bu aylıq normalın 130%-ini, Binədə isə düşən yağışın miqdarı 57 mm olmuşdu ki, bu da aylıq normalın 190%-ini təşkil edir. Belə hava şəraiti, yağıntılı hava şəraiti paytaxta bugün də davam edəcək. Artıq 18-i gündüz saatlarından başlayaraq paytaxta yağışın tədricən kəsiləcəyi, 19-unda əsasən yağmursuz keçəcəyi gözlənir. Lakin bölgələrimizə gəldikdə isə bu prosesin bir qədər davamlı olacağı proqnozlaşdırılır. Belə ki, bölgələrimizdə ara bir yağış yağacaq. Dalıq və dağətəyi rayonlarda isə yağışın sulu qara və qara keçəcəyi də ehtimal olunur. Bölgələrimizdə müşahidə olunan qeyri-sabit yağıntılı hava şəraiti ikinci 10 günün sonunda davam edəcək.